Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 66, sual 2. Bu sualımız şəkillər mövzusuna aiddir. Biz görürük ki, bizə bir ədəd şəkil verilmişdir və şəklin müvafiq hissələri göstərilməmişdir. Daha sonra bu şəkil digər bir şəkillə toplanmış və bərabərliyin sağındakı fiqur alınmışdır. Biz sualın yerində hansı fiqurun yazılacağını tapmalıyıq. Bunun üçün birinci şəklimizdə əski olan hissələri tamamlayaq. Əvvəlcə nöqtələri qeyd edək, daha sonra bu nöqtələri birləşdirək və bərabərliyin sağındakı fiquru əldə etmiş olaq və fiqurumuzun içərisində də 2 ədəd bu istiqamətdə xətt çəkək. Deməli, bizim sualımızın yerində qırmızı ilə işarələdiyim hissələr olmalıdır. İndi bəndlərimizə baxırıq. A bəndində verilən bu hissə görürük ki, qırmızı ilə çəkdiyim hissədir. Bu hissə, bu hissə, bu hissələr və nəhayət bu 3 hissə. Bəli, A bəndində təsvir olunan bütün hissələr mənim qeyd etdiyim hissələrdir. Yəni, sualın yerinə yazılacaq fiqur A bəndində təsvir olunmuşdur. Bu, düzgündür. B bəndinə baxırıq. Xeyr, B bəndində doğru təsvir verilməmişdir. B bəndində verilən təsvir birinci fiqurumuzda mövcud olan hissələrdən ibarətdir. Ona görə də B bəndi doğru bənd deyil. C bəndində verilən hissələrdə bizim birinci fiqurumuzda mövcud olan hissələr olduğu üçün C bəndində verilən fiqurda doğru bənd deyil. Deməli, doğru cavab A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.